Turpan shahri yoz quyoshining taftida xuddi dabuni itvitilgan tonirdek ham dimiq ham haroratli edi. Shahar aholisi chiduqsiz issiqdan daldinish uchun kimir uylarga, yemlarga bekinishib olgan bo'lib, ko'cha rastalar beayni kecha jimjitligiga asir bo'lgan edi. Do'konlar sarrab qolinlar, ustixonalar oshpuzullar xiridorsiz. Uşşaq ticaretçiler, hamullar, medikarlar, hacetmeller, bigar talepler, hatta tilemçi sayılar mı özlerini sayığa daldıq ilişkan idi. Şehirin Üçkörük mahallesine caylaşkan Emir Kebir kasırıdı mı, Xuddi şehir restillerdeki oxşaş cimcitlik hüküm sürətdi. Ama bu cimcitlik bugünkü cimcitlik havanın təsirdən əməs idi. Bu qəsir Əmir Kəbir Şirəli oğlan qaza qılğan 2 ildən beri müşündaq cimcit, müşündaq sükütlik idi. Əmdil oturub 35 yaşqıdın aşqan bolsumu, cüvallıq nazakitini yoqatmağan Sultan Xatun bu 2 ildən beri uçisidiki qarlıq kiyimlərini taşlamağan bolğaşqa, Qəsirdəki çox-kiçik xizmətkarlarının həmmisi texicə qarlıq kiyimləri bilən yürüşətdi. Ünlük sözləşməkdi. Ovaz çıxırıb külüş əməz, çırayığa külgə yügürtüşünü mü qatdıq həzər elişətdi. Əmir Kəbir Qəsirinin taşqırqı sarıyı bilən, işkirki sarıyının otursığı caylaşqan arı oylısığa Orda beyğidin qilishmoqidek dərəcədə bağ bina qılınan idi. Paytaxtının sırtıdiki karızlardan başlap gelgen su bilən şəhərini soğuruş üçün ilimğın üstəl dəl muşu arı hoylanın otursudun kisip ödətdi. Bu məhəlinin üşkörük təp atılışımı dəl muşu üstəl bilən münasibətlik idi. Bağının otursuğa üçtü tanıp kəlgüdək çoğunluqda köl çıpılğan bulup, üstəl suyun muşu kölgə yiyib. İqib kirgəndən ki, ondan sırqı çıxatdı. Kölnün küngəy tərbidiki uyğur mihman mimarçılıqı uslubuda körgəm yazılğın ravaqnın gül nəqişləri süpüzü köl suyu də qaytqan nurda başqıca cülnalınıb közünü qamaşdıratdı. Ətrapdiki qıçaq yetkisiz çoğunluqda baraqsan özgən yetti tüp çınarının sayısı da ravaq tolumu salqın, rahatlik idi. Ravaqqa çoğdak xotan gilemleri, gilemnin üstüge tətilla körpüler silingan idi. Ravaqın nəqişlik salasınığa yüzləngincə oldurğan şahsada Uveysxan təksiz xiyallarga qarıq bolğan idi. Onun muşunda oldurğanıqı bugün dəl 3 gün boldi. Bu 3 gündün beri qəsimnin sırtıqı çıxışı tügül muşu köl boyda İniqraq itqanda ravaqdan ayrılmadı. Usulluqa xizmətkarlar əkilib bərgən muzdək şərbətlərini içətdi. Aş tamığa iştahası yox idi. Heç kimgə gəp qılmaydı. Qoşumları türklük, çırayı solğun idi. Onun əni şundaq üntünsüz xiyal sürüb olduruşu bilən pütkül qəsirini texımı eğir çıqınat basqan idi. Üveys xanın taşqı qiyabidi aşı kül suyidək tip diniş turğan bilən işki dünyası yürüki kəlgün dəriyadək tinissiz şavqulluq idi. Onun manamuşu tinissiz tuyğuları da əcdadlarının həm səltənətlik, həm həsrətlik ütmüşümü, arzu armalları boğulğan buruqdurma bugünümü təqdir nainiq. Ümid və ümidsizlik arlaşqan kəlgüsümü var idi. Qəlib qısırıda birdə əcdadlarının səltənətlik ötmüşünü peyda bulub, vücudunu pəxirlik tuyğuları qaplısa, birdə oquq, təxid talışız səbəbinin kilib çıxan pahacəlik qırğıllar zahir bulub, yürüki həsrətlik tuyğularına əsir buladdı. Xuddi bir piyala oğa içi olğandak açıq-açıq yutqınatdı. O, abi əcdadlarının büzrük var boğusu Tuğluq Tömürxandın pəxrilinətdi. Tuğluq Tömürxandın zamanıdaki katlı səltənətini seğinatdı.
hozirgi baxtiqaro saltanatni oshu shavkatlik tug'liq Temurxon zamonisidagi katta saltanatga shonu shavkatga ega qilishni tug'liq Temurxonga o'xshash Turkiston Mavaru Unher Farg'ona Xorasan vodlarini qaytadan istilo qilib qo'lga olishni orzu qilardi. Özünün hazırkı əhvalını tüyüksüz esik alğan Uvayz xanının hayacallıq tüyğuları şippidib muzladı. Yürüki bağırlıq dət həsrətlərinin teşiği çıxırıb etməkçi bolğandı, uluq kiçikdindi. Atı boğularımızın beşiği kəlgən qismətlər bilən, minin beşimi kəlgən qismətlər nemi deyən oxşıqan hə? Ya ki, qirindaşlar ara tacı təxid talışış, düşməlişiş, əcdadlarımızın qalğan udun bolğaymidi. Şu küllərdə mən xan tağam Sultan Şir Muhammed xan aliylərinin köziga qadalğan mıx, tapınığa sancılğan çikən bolub qaldım. Bir qısım ordu əmirlərdən, əl rəyidin haya qılmısa, mini Allah qaçan ölümgü buyurğan bolatdi. Yelimu mini qədəmmu qədəm qıstab yar tüvəgə əkilib qoydu. Ölüm aldı da qozumu tıpırlaydı o axır. Üvəyiz xan Moğulistan səltənədinin həm şöhrətlik, həm faciəlik qismətlərinin bir qismini orada salınanlarıdın oxuğan, bir qismini xallıq mədərisdiki ustazlarının ağızdan anlıqan idi. Şu tapda ata boğularının beşiği kəlgən aşu qara qismətlər köz aldıdın lip-lip qılıb ötüşkə başladı. Miladi 1363-ci ili Tuğluq Temürxan vəbat bulğandın kiyin Moğulistan əmir qəmirədən parakəndicilik mavara ünləri də əmir tömür təxlikisi baş götürdü. Əmir qəmirədən Tuğluq Temürxan səltənətinin ulus bigi Əmir Bulacının ciyəni idi. Əmir Bulacı vəbat bulğandın kiyin Tuğluq Temürxan ulus bigilik mərtibisini Əmir Bulacının oğlu Əmir Xudayıqqa bərdi. Tağısıdın kiyin ulus bigilik mərtibisinin özüge təlliq buluşunu təmə qılıb yürgən Əmir Qəmirdin onunqa narazı boldi və Tuğluq Temürxanqa uçuqdun uçuq. Ağamının mərtibisi minin həqqim idi. Xan aliləri ulus bigilik mərtibisini mağa inam qılğan bolsula, çünki ağamının oğlu texi kiçik, bu mərtibiyə layiq, layaqiti yox dəb ərz qaldı. Amma Tuğluq Temürxan onun ərzini qobul qılmadı. Muşu iş səbəblik Əmir Qəbirdin xandın naidi qatıq rəncidi. Amma heç çara tapalmay, könlədə xanğa öşməlik həm qum saxladı. Tuğluq Temürxan vəbat bolğandın kiyin Əmir Qəmirdin könlədiki adavat sandıqıqa saxlab gəlgən öşməlik qılıcını qeynədən çıxardı da Tuğluq Temürxanın ordudiki 19 xanzadisədən 18-ni bir kündülə qətil qılıb xallıq səltənətini qolğu ilib təxtdə oldurdu. Manımuşu pacəlik qırğınçılıqda Ulusbegi Xuday Dad, Tuğluq Temürxanın ən kiçik xanzadisi Xızır Qocixanını qırğınçılıqdan qutuldurub, işənçilik sadaqatmən sərkərdilir bilən billə beş balıqdan Qəşqərgə qaçırıb etdi. Əmir Qəmirədən onlarını qoğlab tutuşqa qallı kesərlərini əvətkən bulsumu, likin bu urunuşları nəticəsiz axırlaşdı. Əmir Xudadının sərkərdələri Xızır Xocaxanını Qəşqərdimi yoşuralmay, Qəşqəri bilən Bədəxşan orlıqıdaki taqqa ilib qeçib gətkən idi. Əmir Qəmirdin tacu təxtini əni şündaq zorluq bilən tatıb alğan bolsumu, likin Tuğluq Temürxanğa sadıq əmirlərinin qarışılıqını besiq duralmadı. Qarışılıq, qırğınçılıq, suiqəs, yoşurun öldürüşlər pat-pat yüz berib durdu. Bu çağda Mavara Ünnehir təxtədə Tuğluq Temürxanın çoğun oğlu İlyas Xocaxan səltənət tizginini tutub aldı. Tuğluq Temürxan Mavara Ünnehirini ikinci qitim istila qılğanda çoğun oğlu İlyas Xocaxanğa
bu zeminni suyurhal qilib berib, Amir Bagchik bilan Amir Temurga o'g'lining saltanat ishlarini boshqurishiga hamkorlashni topshirgan edi. Biroq uzoq o'tmay Amir Bagchik bilan Amir Temur o'tursa-da og'ir ixtilof yuz berdi. İlyas Xojayin Xojaxon bo'lsa, ikki Amir o'tursidagi ixtilofni muvaffaq hal qila olmadi. Amir Temur İlyas Xojaxonning hokimiyat ishlarini Amir Bagchikka topshirib berib, ish ishratga berilib ketganini, o'zining ordida hech qanday e'tibori va rolining qolmaganligini Mavori Unhir xalqining Amir Bagchikning zulmi ostida qoqshayotganligini mamlakatning xarablashishga yuz tutayotganligini ko'rib, Samarqandda turib etishni loyiq ko'rmadi va ordadan chiqib ketdi. Hamda do'sti va qiyin og'isi Amir Husayn bilan birlashib, İlyas Xojayin saltanatiga qarshi yoshirin hozirlik ko'rishga boshladi. Tug'luq Temurxonning o'lim xabari hamda Amir Qamirdin qirg'inchiligining xabari kelishi bilan İlyas Xojaxon bilan ochiq oshkora qarshilashdi va İlyas Xojaxonni Samarqanddan quvlab chiqardi. Bir necha yil ichida Mavari Unhir Xorasan Farg'ona vodisini butunlay ilkiga olgan Amir Temur buning bilan to'xtab qolmay Mong'ulistonga yurish qildi. 1376 yili Mong'ulistonda qilgan 5-chi qitimliq yurishida Ko'k Töpe degan joyda Amir Qamiriddinni butunlay mag'lub qildi. Ozg'ina nukarlari bilan qichib qutulgan Amir Qamiriddin bo'lsa, cho'lda issiq o'tib ketib, attımı oldura almaydığın halətki kilib qalqalıq üçün nökərləri onu azıraqla ozuq tülük bilən cangalığa taşlap qoyub gətdi. Şunda qılıb onun cəsəti qağı quzğullarğa yem boldi. Əmir Tömür Moğolistanğa 6-cı qitim yürüş qılıb Moğolistanı bütünlək ilkəgə aldı. Manım uşu 12 yıl cəriyanda Ulusbeyi Xudayadadının sadaqatmən sərkərləri Tug'luq Temurxonning kichik xonzodasi Xizr Xo'jaxonni Amir Qamiriddin avatgan qotillardan yoshirib avval Qashqar, Badaxshon, Xotan tog'larida saqladi. Keyin qo'g'lab kelgan qotillarning qadimiy bu yerga yetkechga Charchan tog'laridagi Seriq Uyg'urlarning orasida Lop hozirgi Lopnur Tarim vodisining ko'rsatdi. Ketik Hozirgi Charchan noyisi tavasida Tarim vodilarida yoshini saqladi. Amir Qamiriddinning o'limidan keyin Ulusbegi Xudoyodat 13 yoshli xonzoda Xizr Xo'jaxonni beshpalliqqa oldirib keldi. Har tarafga chechilib ketgan Amir beglarni yig'ib, qurultoy chaqirib, Xizr Xo'jaxonni taxtda o'ltirg'izdi. Amir Temurga zimmilik bildirish, bo'ysunish, homiylikqa o'tish. Sulhi tuzishdi. Amir Temur Tug'luq Temurxonning qizi Malika Navakul xonimni nikohiga ilib Samarqandga qaytdi. Milodiy 1405 yili 2 oyning 7 kuni kechqurun musulmon sharqining buyuk istilochisi Amir Temur o'tirarda vafot bo'ldi. Onun meyti yerlikke koyulmayla varisleri arasında taxt talışış macerası yüz verdi. Amir Temur şu çağdaki Hindistan ve Kabul hükümdarı nevrisi Pir Muhammed Mirzini taxt varisi kılıp teyilgen idi. Bırak Hanzade Pir Muhammed Kabul'dun şerh Samarqandga kelib bo'lguncha yana bir nevrisi Toshkentning noib amiri Sultan Halil Mirzi bovisining taxtiga da'vogarlik qilib, Toshkentdan Samarqandga yurish qildi va Samarqand taxtida o'ltirdi. Bu chaqda Pir Muhammad Mirzimi cho'ng qo'shin to'plab Omu daryosi bo'yiga yiqilishib keldi. Uning bilan shahzodalar o'tirsa-da taxt talashish urushi boshlandi. Buni fursat deb bilgan Sultan Xizr Xo'jaxon bilan Ulusbegi Xudoyadat Amir Temur saltanatining homiyligidan qutulish
Şundaqla Tuğluq Tömür səltənətini əsliyə keltiriş məqsədə Səmərqəndə yürüş qıldı və anca küçüməklə Sultan Xəlil Mirzəni Şiraz qələsində əsir aldı da Udu Qəşqərə əvətib nəzərbənd qıldı. Lakin bu qələbə anca uzun davamlaşmadı. Əmir Tömürün 4-cü xanzadəsi Xorasan hökmranı Şahru Mirza Ciyan oğlu Sultan Xəlil Mirzənin Palaketke yoluqını, dadısının bir ömür yürek kinini sərib qılıb tikilgən səltənətinin parçılınıb, yemirilib ketib barğınını görüb, 1409-cu ili baharda zor qoşun bilən Herat'tan Səmərqəndə yürüş qıldı. Ulusbeyi Xudayardad Şahru Mirza tənkilər meydanlığını bilib, Səmərqəndini taşlab Taşkentkə çəkindi. Bıraq o Taşkentdə mi oturalmadı? Çünki bu çağda Sultan Xızır Xocxanın qaza qılğanlıq xəbəri yetib gələn idi. Bu şum xəbərini anlığın Ulus Bigi Xudayadan Taşkentin Uddul Turpanğa qayıtdı da Xızır Xocxanın çoğun oğlu Xanzada Muhammed Xanını təxtdə oldurğuzdi. Şu yeli küzdə Şahru Mirza 19 yaşlıq Xanzadisi Muhammed Torğay Mirzi Uluqbekni Səmərqənd təxtidə oldurğuzub, qoyub, özü Heratqa qaytib gəldi. Sultan Muhammed Xanın ömürü naitimi qısqı buldu. Moğulistan təxtidə oran 5 yıl oldurallıdı. Bu 5 yıl içədə Ulusbeyi Əmir Xudayadadının Mavar Ün Nəhrigə qayta ləşkər qıtartıb veriş üçün qılğan təyərliqləri Sultan Muhammed Xanının Vapati bilen pütülle bikar buldu. Mongolistan tahtike Sultan Muhammed Han'ın ikinci hazadısı Şir Muhammed Han oldurdu. Üveyiz Han Muşu yerge kelgende nimi üçündür hiyalini davamlaştırgısı kelmedi. O aşu karı niyet, nefsaniyetçi Han tağısını əsləşini, hatta simonumu tığı ilişini halımaydı. Şir Muhammed Xan təxtdə oldurğandan kən özünün təxtdə oldurışını qollamağan bir qism əmir sərkərdələrini yoxlan bahanə səbəblər bilən öldürdü, ya ki, mənsəbdən qaldırdı. Sürgün qıldı. Ciyəni Üveyiz Xanını mı soğuk muamil qılıb, orada işlərdə çətləşdirdi. Üveyiz Xan tağısı Şir Muhammed Xanın təxtdə oldurğandan kənki küllərini qarı kün dəb hesablaydı. Şu tapda onun vücudunu qaytadın qəm, qayğı, həsrət çılğıb alğan idi. Mərhum cənnət makan atam Şir Əli oğlan hayat bolğan bolsa, tağamğa təxt səltənət nədi turubdu? Bir qısım əmirlərinin məni təxtdə oldurğuzmaqçı bolğını ölümgə buyurub kətgüdə günah əməs idi qon. Əslədə xan tağamının niyyəti xeyli burun buzulğan ikən, Şuna mərhum atam bilən yıqın ötkən əmir bəqlərinin həmmisini digidək öldürdü. Sürgün qıldı, mənsəbdən qaldırdı, ədəblədi. O məndin teyxicilə xatırcam əməz. Mini təxt səltənətin üçün xəvb düşmən hesablaydı. Mini gözün yoxdışının omalını izdavatqandır bəlkim. Sultan Muhammed Xanın tüyüksüz ölümü bilən tən orda əmirləri arasında Bölümülçilik yüz bərdi. Bu çağda Ulusbek Xudayadad şikarğa çıxıb kətkən bulub, ordada yox idi. Əmirlərinin arasında təxtkə Sultan Muhammed Xanın ikinci oğlu Şir Muhammed Xan bilən çoğ nəvrisi Üveyiz Xanın qaysını oturğusu şəqdə qatdıq ixtilab yüz bərdi. Çünki Sultan Muhammed Xan hayat vaxtıda vəilət təyillənməgən, hətta təxt varisi haqqıda Vəsiyyət bu qaldırmağan idi. Əlamdar əmirlərinin köpüncisi Üveyiz Xanın təxtdə oldurışını xalaydı. Çünki Üveyiz Xan Sultan Muhammed Xanın çoğun xanzadisi Şir Əli oğlanın oğlu idi. Şir Əli oğlan hayat vaxtıda Ləşkiri Dayvanın əmiri kəbiri bulub, Əlamdar əmirlərinin arası da naidi yuqri abruğa egidi. O, bundan 2 yıl avalqi Küzdə İli vadisiga bastırıp kirgen Moğollar bilen bolğan jangda zəhərlik ya oqi tegip
ya oqı tegib davalaş ünün bermey qaza qılğan idi. Ordadakı ələmdar əmirlərinin köpüncisi Əmir Kəbir Şirəli oğlanın ən sadaqatmən sərkəndirdi idi. Onundan sır, Üveys xanmı yaşlıqıqa baxmay pəzlidi və yuqri ləşkiri maharidi bilən Əmir sərkəbilərinin qayılıqıqa itiraf qılışıqa erişkən idi. Əzəldən ləşkir işlərəqə qızıqmaydıqan Şir Muhammed xanının bolsa mal dünya və ayallarqa amraqlıqı bilən danqı bar idi. Onun hərəmdiki ayallar da dadısı Sultan Muhammed xanının hərəmdiki ayallardan çıq idi. Şarab xor, bətqılıq, öhtəm, bu xanzadını bir qısım əmirlər ancı yaxdırıb kətməkdi. Lekin şündaqdı mı ordada Şir Muhammed xanını qollaydıqan əmirlər mi bar idi? Onlar Şir Muhammed xanını təxtkə çıxırıb, işəncəkə erişir. Şu arqılıq ordadaki yuqri mənsəb mərtəbələrini qolğu kirgiziş üçün aldın qol selib Şir Muhammed xanını hərəkətkə kəltirdi. Bu çağda Şir Muhammed xanının aç gözlük bilən yıqqan mal dünyalarını öz küçünü kürsətdi. Qurultay çağırıb təxt varisi bəlgiləş tərəbdarı bolğan bir qısım əmirlər aldınğa sildildi. Şunda qılıb Şir Muhammed xan tərəbdarları üstünlükni iyilədi də ulus biyi Xudayada şikardan qayıtıb gəlib bolğuca Şir Muhammed xanı təxtdə oldurğuzub ülgürdi. Şikardan aldırab tinib qayıtıb gəlgən ulus biyi Xudayada şahzada Uveys xan və onun tərəbdarlarına təsəlli verib orduda 101 il ehtimalı bolğan bir meydan qırğınçılıqni tosıb qalalğan bolsumu, Allah qaçan taxtta oldurup bolğan Sultan Şir Muhammed xanğa heç nimə deyilmedi. Həm də onu ətrafını orab alğan xoşəmətçi, qazab, heyligər, əmirlərinin çangıldan qutuldurup çıxışqa amalsız qaldı. Məliki Sultan xatının şıpırlap besilğan qədəm tevişi Üveys xanın həsrətli xiyallarını çalğı etdi. O, anısını körüb dəs onudan turdi. Usuluq çıvalsıla, dedi Sultan xatın kümüş pətnisini iki qollab tutub. Üveys xan kümüş pətnisdiki qaşdışı camını qolğa alğaş, anısı lappıda qaradı. Solğun çıray, xəmkin körü közlərdən təsvirləgisiz bir anılıq mihri bayqılaydı. Üveys xan anısıqa iki iğiz gəp qilişini oylğan bolsumu, lakin ya təsəlli berişini, ya hal etişini bilmək, levini məkkəm kişiliginicə türüverdi. Oğluğa bir neçə dəqiqə qarab durğan ana, oğluq kiçik tini bitib, iğiz açdı. İstiq bütüb kətmisun, əziz təllərini asırısıla balan, rəhmətlik pədərləri şunqar bolğan idi. Şunqar boldi, öldü, aləmdən ötdi, deyən gəb. Biri minin birdən bir könül qovunudan adımım özləri. Adam dərdini işçigə yutub alsa, tən zəyibləşidir. Zəyib tən kesəlinin aramqahidir. Birdən bolsa, bolsula, ana oğlunu şərbətini içişkə öndidi. Qini içi valsıla. Üveys xan taş dişi camlı levigə təkküzüb asta sümürdü. Qarızğı silib saxlığan şərbət muzdək soğuq idi. Həm soğuq, həm şiirin şərbətdən vücudu rahatlanğandak boldu. Ana oğlunun qoşumları kirişib ketgen tüm qara qaşlarga, çoğun-çoğun közlerge, uçut tomraq qanşırga, səl dorday kelgen kalpıklığı qarab, bir dila közge müldedi yaşaldı. Şu tapta oğlu közge mərhum küyüsi, küyüsi eri yoldışı. Şirəli oğlanda görünüp ketken dedi. Demisimu Uveys xanın çırayı dadısıqa xuddi terisini çaplap qoyğandak oxşaydı. Eh, yaratqan egem, çırayını oxşatsan mu, ömrünü oxşatmay qaysan, digərlərini kömürdün ötküzdi, ona həsrətlik uxtardı. Bundaq ısıqda mana ussuzluq berimən dəb avarı bolmızla ana, dedi Uveys xan qaçdışı camini kümüş pətnisqa qoyub durdu. Pəqat kömürləri qoymasa, xizmətkarlardan çıxartıb bərsilə. Öz qolum bilən sınıb bərginimgə oxşumaydı balam. Onu suğuras,
dedi ana Mihridin vücuduna şürrüde bəxtiyarlıq tarğan Üveysxan sus külümsürəm. Lekin meni də bitap olub qalsıla bolmaydı ana. Mən üçün üzlərinin salamətlikləri həmmidin moyim. Ana oğlunun közüge tikilib qaradı. Meni rastılla sağ salamət tursun desilə, qədilini ruslasıla balam. Nuçılıqı bütkül aləmge pürkəkən şirəli oğlanın püşti muhaliblərinin 12 zərbisigə bərdaşlıq berəlmək, Çahar bağda izlib oltırsla qamlaşmaydı. Cahanın işleri insanın arzusuzdakidek umuşluq bolu vermeydi. Umutsuzluğa düşkelgende özünü yoktup, həsrət nadamet çekip oltırış yigitnin işi emez. Üveysxan anısının közüge yal etip qaradı. Sultan Hatun'un çakmak kırpiklik şakla közlerden təsirlikisiz bir xil cəsaret, qatilik, işenç, balqıp turaddı. Üveysxan anısının daim körüp adetlengen mulayim közlerge küş rıhbetini körüp heyran kaldı. Acaba anısı onun iki gündün beri öy hiyalini bilip kalan mıdı? Xan taksi Şir Muhammed Xan'ın ordu ziyafetinde de onu tövən dərəcilik emirler bilen bir qatarda oturuşqa buyurğanlıqdan xəbər tapqan mıdı? Kemsitiş, yekleş, hakaretlerge berdaşlık berelmey, ümitsizlik vadisiga tınqıp, hemme arzu armalarının vazgeçişini, ordunu astanlığa taşlap, yıraklarga gidip, zahidlarca yaşayışını niyet kılgan Üveysxan şu tapta anısının umutsuzlukta düşkelgende özünü yokutup, hesret nadamet çekip olduruş, yigitmen iş emez diyen sözlerden hicil bulup, Gədən gecə qızırıp gətgən idi. Sən kim? Sən deyən nuçılıqı canğa pürk etkən şirəli oğlanı püşdi. Deyən söz qulaq tövdə toxtumay caranlıb, vücudunu lərzigə silib etdi. Yürgədə bir tıla qəliyyət kötürgən numus küçü iki gündən beri ruhini əsir qılıb alğan xorluq tüyğuları üstədən qalıb kilib etdi. Üveysxan xan tağısı Sultan Şir Muhammed xanın çektin aşkan bu muamilisidin qatlıq xorluq yiz kıldı. Orduda heç qanda əmirlik mərtibisi berilməkən şahsadilərgi mu yukarı dərəcilik əmirlər bilən oxşaş muamil qılındıqalıqı barlıq orda əhlik ayan idi. Çünki bu xan cəhətdikilərinin mutlaq ihtiyazı, imtiyazı idi. Bıraq, Üveysxan şəxsədə bulubla qalmazdı, yenə ləşkiri divanın sərkərdisi idi. Onun müşi sərkərdilik mərtibisi ilə orduda yuxarı dərəcəlik əmirlər bilən bir qatarda turuşqa, bir dastxanda qızalınışqa tamamən həqliq ikəliyə toluq asas bulalaydı. Amma Sultan Şir Məmmədxan onun şəxsədilik salahiyyidini mi, sərkərdilik mərtibisini mi nəzərdən toluq saqıb qılğan idi. Bu iki gün avalqı iş idi. Sultan Şir Muhammed Xan şahni şahqa toluq cəm bolğan çox kiçik əmirlərinin salamını qobul qılıb bolğandan kəyin oltırışqı icazət verdi. Adətdə orduda mühim kinəş bolmasa əmirlərinin məlumatlarını anlab bolub qaytışqa icazət berilətdi. Bıraq o əmirlərinin məlumatını kütməklə oltırışqa buyurğan idi. Allıqandıq birer kengəşinin bulduğalıqa pəmləşkən əmirlər mərtəbələri boyca cay ilişdi. Sultan Şir Muhammed Xan taxtda oldurğandan beri qərəlsiz ordu ziyafəti uyuşdurduğun, yəni gelib ziyafətini şahni şahtıla berdiğin bolub alıqan idi. Şahnişin ordu ziyafət xanısıqa taxt onun qızalındığın cayıqa aylanğan idi. Əmirlər xanın oturuşuğa icazət verişidirlər, bugün yenə ziyafət bulduqlarını pəmləşkən idi. Sultan Şir Muhammed Xan əmirlərə bir qor nəzər taşlığından kəyin, tüyüksüz ornudun türüb gətdi. Xanın ornudun turğununu görgən əmirlər alman-talman orulduğunu turuşqa məcbur buldu. Çünki xandın burun oturu veliş, ya ki xan ornudun turğanda dərhal ornudun turmasılıq, eğir qunaq hesablanıb, şunda qılıb salğallar xanğa bir hürmetli kılgallar Katar'da
жазалынады. Әмірлер худық сүрген халда ер тегедің ханға қарашты. Жанаби әмірлерге ижазет, әммейлен жай алсулар. Бу-бу. Әмірлер ғамқырған халда бір-бірге қарашты. Хан текше өрі тұрған беті оларын отырышқа бұйырып атады. Орды юсыны астын үстін болып кетіп барамды неме? Бұл хан алейлерінің неме қылғыныды? Еш кем көңілді еш кәшкеніне сорашқа бетін алмайды. Ханның ағызын шыққан әр бір иғыз сөз пәрман еді. Шыңлашқа барлық әмірлер орылырды олдырышқа мәжбір болды. Алла қандық бір вәхимедің үрекілері селіп кәтті. Шыр Мәхмәд хан ханлық тәқтіге шыққандың бері әмірлер вәхимеде үрідіған болып қалған еді. Дәкке дүкілері бесіліп ұяқтының тұрсын, барған сірі күчейіп кәткен еді. Чүнкі бір мейдан талаш тартыш, бәс мұназырға сөйіп болып, сәлтәнет тізгеніне қолыға алған Султан Шыр Мәхмәд хан әмірлерге өзінің мұтлақ хүкімдар екенлігіні бүлдіріп қойыш үшін мұ, яки бір қысым шықадам әмірлерге сүр хейвесіні көрістіп қойыш үшін мұ, вә яки дәсләпті өзінің тәқтіке ұлтырышыны қолымыған әмірлерінің абыруіні түшіріп, қорсақ көпігіні чықы өрелеш үшін мұ, әйдәуір пат-пат орынсыз пәрмаларын түшіріп, кемлергедір әзіл қылатты, кемлергедір азар беретті. Kimler gidur cazağa buyuru etdi. Şu tapta emirler özlerinin hanının nəzirədən qaçırıb qaçırış üçün yoğan səllilərini oğurğan başlarını tollarının yaqısığa yoşırışqa onunatdı. Şahin şahının işçi şünçü demək bolğunuğa qarmay soğuk tərləydi. Sultan Şir Məhəmməd xan bugünkü məqsidini könlüge Allah qaçan pükib qoyğan idi. Шуңа ойынып тұрмайла иғыз ашты. Әмір Басық, Әмір Сәлейхан, Әмір Пірсали, Ләббей Қырлығахим. Исмі аталған әмірлер дәс ұмытын тұрып, қол бағышлашты. Әр қайсылары бүгіндің итібарын тәттілі көрпідің жай алсылар. Дөвләт паныш падишахымыздың ілтіпатыға мұң мираны тәссанна. Үш әмір хошалығының ағызыры елақ болған алда ханға тәзім қылышты. Вә сәккес көрпедің қопып, алдыда олтырған әмірлерінің кәжгілердің атлап дегедек өтіп, алдыңғы рәттіке тәтілі көрпеді олтырған әмірлерінің арызығы сығдалды. Бірнәтче дәқиқылық өрі төпеден кейін Шахин Шах еңі тымтаслыққа чөмді. Sultan Şir Mehmet Han'a turup-turupla emirlerinin mertebesini muşundak tüyüksüz östürüp koyuş, ya ki tüvelde bitiş, adet bulup kalan idi. Şundakta mı emirlerinin yürüki Allah kandak bir tüyüğü de dükürle vatattı. He, kimlerden dur hesetin içi adap gidip barattı. Kimler dur mertebesinin tüvelep getişedin vayim yetti. Kimler dur özünü hatırcan tutuşka tırışıp gözlerini yumup algan idi. Әмір Ақтемір, Әмір Ақбуға, Әмір Боран Хоча, Әмір Сәбурға, Әмір Муса. Султан Шыр Мәхмәд хан олтырған әмірлерінің арысыдан кімнідір іздеватқандай, яки ағызының ұшыға кеп қалған гепні дейму демеймін деп деватқандай, тәрәзі бірнеше дәқиқа тұрып қалды. Исмі аталған әмірлер Ләббей Қыблигахим дейшкенше орылдан тұрышып болған еді. Султан Шыр Мәхмәд хан өзіге ғайрат беріп тұрып иығыз ашты. Үвәйіс хан, шахзада Үвәйіс хан бірнеше дәқиқа тыңғыр қығандан кейін дәс орнынан тұрып қол бағылады. Ләббей Қыблигахим. Султан Шыр Мәхмәд хан жиен ұғылының шахзада Әмір Сәркерде деген мәртебет намыны тылғы алмай, бейвасына ісімін атығында, хан тәқті жайлашқан Шахпухның оң тәрбедегі ұлыс бейгілік көрсіда олдырған әмір Худаят, ханның көңді дегені біліп алмақчы болғандек, ялт етіп ханға қарады да, еңі шу хаман нәзіріні шахсада Уайыс ханға ағдырды.
Şu tapta bu peşkadem emirinin appak sakal baskan gamkin çırayıdın hanın bu kılıkını yaktırmalıgı manı mendeb çıkıp durattı. Sekiz körpünün cay alsullar dedi Sultan Şir Mehmet Han çırayını pürüştürüp. Han alaylarının iltibatıgı hash kıldı. Emirler hanı çoğunkur bir salam verip edip arka reddiki sekiz körpüge verip oturuştu. Şahzade Uveys Han Sultan Şir Mehmet Han bilen Ulus Begi Hudayat Han'a bir neçe dakika karıp etkendin ki üntünsiz sekiz körpü terepke karalmandı. Sekiz körpüde oturuşka buyurgan emirlerinin hemisi Leşkeri Divan'ın yukarı derecelik serkerleri bulup Sultan Şir Mehmet Han'ın boğusu merhum Sultan Hızır Hoca Han onlarının birkaç kıtımlık canında körsetken Türkbirleri üçün mertebelerini üstürüp Palvan, Bahadır, unvanını tartı kılgan idi. Sultan Şir Mehmet Han, seltenet taktike ciyeni Şahzade Uveys Han'ı ulturguzuş terepdarı bolgan bu emirlerden Muşu usulda korsukudiki umini çıkırmadaddi. Onun bu emirlerinin mertebesini ilip taşlap, ordunun koğulap çıkargısı, hatta ölümge buyruğusu bar idi. Ama Ulus Begi Hudayadat Katarlıq Peşkadem emirlerinin narazılığını kuzgap kıyıştın, oçıqraq kılıp itkanda onlarının özüye karşı çıkışının ənsirdi. Çünkü tahtke çıkılı ancı uzun bulmağın Şir Muhammed Han'ın orduda ulu ancı müstəkkem emes idi. Onu kollab etrafıga oluşvalgan emirlerinin meyli avam, meyli deşker arasında tüzük abruyu yok idi. Şu sebepten o özünün tahtke oturuşuğa karşı çıkan emirlerini bir yolla cazalaşka pitin almayı vatattı. 20 yıldan beri özünü besvelip hakimiyet asasını putlaşka tırışıp geldi. Yine de tartışka değişikliklerini, hazinedeki altın kümüşlerini ayımay serip kılıp, inan veriş yolu bilip, ya ki mensibini özdürüş yolu bilip yine aktardı. Cazalaşka tegişliklerini her xil bahane sebepler bilen bir-birlep cazaldı. Mensibini tüverleştirdi, ya ki mensebden kaldırdı. Sürgün hesabı da başka yurtlarga mensebke teyillep yol saldı. Lekin yukurgi emirlerinin hiç kaysığa közünün ikinimi çıkırıp karab koymağın idi. Mana bugün ahir niyetini aşkarladı. Elbette onlarını tatlı körpüden 8 körpüge çürüş işinin başlanışıydı. Xanın qorsuqığa yeni qandaq şümlüklar barlıqını heç kim bilməkdi. Şahzade Uveys Han ziyafat başlanmasıyla şahının şahdan çıxıb getdi. Sultan Şir Mehmet Han mı onun bar yoxluğunu xiyalığa keltirib qoymadı.